Tiflisdəki Melikişvili prospektində Filarmoniya binasının yaxınlığında polis qüvvələri müxalifət tərəfdarlarının irəliləməsinə mane olur. Müsavat Sputnik Gürcüstana istinadən xəbər verir ki, bu hadisə son günlərdə Gürcüstana keçirilən etiraz aksiyalarının davamı olaraq baş verir. Müxalifət nümayəndələri hökumətin siyasətinə və seçki nəticələrinə etiraz edərək demokratik islahatlar və ədalət seçkiləri tələb edirlər. Polis qüvvələri isə ictimai asayişi qorumaq məqsədi ilə tədbirlər görür və bəzi larda etirazçıların hərəkətini məhdudlaşdırır. Bu cür qarşıdurmalar ölkədə siyasi gərginliyin artmasına səbəb olur.